2021-ci ilin yanvarın 5i. Bu tarix mənim üçün yəqin ki, gələcək illərdə çox önəmli olacaq. Çünki bu tarixdə mən ilk olaraq sizlər qarşısında My Mentor səhifəsində ilk kitab xülasəm etdim, dostlar. Əslində mən bunu borcluyam bir növ pandemiyaya. Çünki həqiqətən əgər pandemiya olmasaydı, mənim beynimdə bu cür lahiyə, bu cür ideya olmayacaqdı. Düzdür, mən kitab oxuyuram, özünüz bilirsiniz, çox kitablar oxuyuram. Ancaq Bunun bax bu günkü my mentor halına gəlməsini mən öncələr düşünmürdüm. Və dostlar, səmiyyətlə inanın ki, yanvarın 5-i ilk kitab xülasəsini sizə təqdim elədim. İdeyanın özü isə mənə ondan cəmi 3 gün əvvəl gəlmişdi. Yəni yanvarın 2-si. Mən bu gün sizə real motivasiyadan danışacağam. Real hədəf qoymadan danışacam və real şəkildə vaxtın idarə edilməsindən danışacam. Xatırlayırsınızsa, bu il ərzində, bu tam bir il ərzində mən sizə çox saylı canlı yayımlar, 33 kitab xülasəsi, bunun üzərinə gəlsək premium klub üzvləri ilə keçirdiyimiz 4 ay və vurulsun 520 kitab orada. Yəni 53 özümün də oxuduğum onlarla digər kitablar, məqalələr falan filan. Mən sizə bir şeyi göstərməyə çalışdım. Nə idi o bir şey dostlar? Asan əldə edilən nəticə yoxdur. Mən bilirəm ki, bu günləri marketinq dövründə sizlərə çoxsaylı real olmayan və ya xuddakı sizi tənbəlliyə alıştıran, amma əsasında heç bir elmi tədqiqata söykənməyən vədlər verilir. Məsələn, uğurlu olmaq üçün 7 qayda, yaxşı biznesmen olmaq üçün 3 üç, əsas prinsip Beyində olan travmaları təmizləmək üçün 2 aylıq proqram, vaxtın idarə edilməsini sizə vəd verən 1 aylıq təlim və sairə-bəsire dostlar. Mən öz şəxsi həyatımdan deyə bilərəm ki, bu təlimlərdə mən də iştirak etmişəm. Nəinki Azərbaycanda, xarici ölkələrdə də belə. Amma öyrəndiyim bir cədənə dərs oldu dostlar. Nə qədər bahalı təlimə gedirsən, get. Nə qədər dünya səviyyəli treynerdən dərslər alırsan, al. İş prosesinin 70-80% sənə asılıdır. Yəni biz o treynerlərdən biri yalarıq. Xatırlayırsınız, mən həmişə bunu deyirəm. Amma biliş bacarıq deyil. Biliyin bacarığa dönüşməsi üçün o treynerlərin artıq heç bir rolu yoxdur. Onu sən etməlisən, dostlar. Hətta gəlin etiraf edək ki, bizim ölkəmizdə kitab çox oxunmur. Düzdürmü? Hətta mən bu layihəni başlayanda və bunun dostları ətrafında bölüşəndə O layanın heç də uğurlu olacağı barədə müsbət proqnozlar veriblər belə. Və Mə deyəndə ki, Orxan, bu çox vaxt aparacaq, maliyyəti də çox zəyifdir. Bizdə kitab oxumullar, hələ kimsə oturub xülasəsini dinləyəcək. Amma yoldaşlar, mən onsuz da maliyyəti birinci fikirləşərək yola çıxmadım. Çünki bu qədər oxuduğum yüzlərlə kitab və o kitabın içərisində olan hər sahəyə aid olan uğur qazanmış insanlar artıq mənə sübut etmişdi ki, Orxan Əgər pulu düşünüb yola çıxarsansə, bu sənə stress, xəstəlik, çox bir mənfi mənada xarakterdən başqa bir şey verməyəcək. Amma sən işi sevərsənsə, bu işi sırf olaraq insanlara yardım etmək adına, yəni insanların problemlərini həll etmək məqsədi edərsənsə, bu layihənin uğursuz olmaq şansı 0-dır. Və bütün bunları nəzərə alıb dostlar, mən sizə bu günləri 3 məqama xüsusi ilə toxunacağam ki, əgər bunu edərsinizsə, mən sizə zəmanət verirəm ki, fərq etmir gələcəkdə hansı bacarığın yəsi olmaq istəyirsinizsə, buna səhvlə davam edəcəksiniz. Bunlardan birincisi dostlar, bəlkə də səsləndirəcəklərim tamamilə bu günləri digər koçlardan, mentorlardan, psixoloqlardan eşitdiyinizin tam tərsisi olacaq. Birinci qayda dostlar, hədəf qoymaq. Mən çoxlarından fərqli olaraq bu mövzuda tamamilə fərqli düşünürəm. Bağ 2022-ci il gəlir, deyilmi? Bəziləriniz ingilis dili öyrənmək istəyəcəksiniz. Bəziləriniz həyat tərzinizi dəyişdirmək istəyəcəksiniz. Bəziləriniz arıqlamaq istəyəcəksiniz və bəziləriniz də siqaret alışqanlığını tərk etmək istəyəcəksiniz. Amma sizə elə gəlmirmi ki, bizim 31 dekabrda qoyduğumuz bu çoxlu hədəflər və ambisiyalı hədəflər yanvarın 1-də çox da ciddi dəyişiklikə səbəb olmayacaq? Biz bəzən elə düşünürük ki, düşüncə səviyyəsində qəbul etdiyimiz qərarlar bəs edəcək ki, biz onu hərəkətə gətirə bilərik. Dostlar belə deyil. Sən 31 dekabrda hansı şəkildə yatırsansə, resursların, düşüncələrin, emosiyaların, davranışların nə şəkillədirsə, yanvarın birdə o şəkildə duracaqsan. Və belə 1-ci gündən artıq o 1 gün əvvəl qarşına qoyduğun ambisiyaları, hədəfləri həyata keçirməməyə başlayanda daha da pesimistiyə qapılacaqsan. Ədəbədə da desən ki, bəlkə də doğrudan da bunlar mənim üçün deyil. Oynur dostlar, ümumiyyətlə hədəf qoyanda biraz realistik olmaq lazımdır. Başa düşürəm, bu günləri hamı tez bir zamanda hər şeyə nail olmaq istəyir. Amma uğurun biri sədil bir istə demək yoldaşlar. Baxın May Mentora, 1 il ərzində yavaş-yavaş 53 dənə kitab pulası elədim. Onlarla məqalələr oxudum. Özümə məxsus klub yaratdım. Hansı ki, bu gün bizim premium klubumuzun üzvləri artıq sayı 150-ni keçdi. Kommersiya tərəfin istəyirsiniz bu gün hər halda bilirsiniz rəqəmlər. Bunu cəmi 1 il ərzində etdim. Bundan daha da çoxunu edə bilərdim. Amma burada keyfiyyət məsələsidir. Bunu daim deyirəm ki, mənim fəlsəfəm budur. 90% ödənişsiz, 10% ödənişli. Amma bu günləri kapitalist dövrdə sizə tam tərsəsini deyirlər. Tez elə pul qazan deyirlər. Bu gün nəsə gördünmü? Sabah nəticəsini almırsansə, o iş səndə alınmayacaq deyirlər. Dostlar, belə yanaşmayın. Çox kiçik addımlarla başlayın. O qədər kiçik ki, heç özünüz belə hiss etməyisiniz. 2 saat ingilis dili işləməklə başlamayın. 30 dəqiqə ingilis dili işləməklə başlayın. Aya 5 kitab qurtarmağa hədəflənməyin. Bu həftədəki Orxan kimi 4 kitab, 8 kitab qurtarmağa hədəflənməyin, çünki sizin resurslarınız buna hazır deyil. Gündə 1 səhifə oxumaqla başlayın və 3 aydan sonra görəcəksiz. Siz asanlıqla artıq hətta yollarda belə 2 dənə kitab oxuyub bitirmiş olacaqsınız. Və yoldaşlar, hədəf qoyanda 1 il içərisində mən növbəti ildən 10000, 50000, 100000 pul qazanacam. Bu cür hədəf qoymayın. Bu real deyil. Yadda saxlayın bu cümləmi. Pul qazanmaq deyil. Sizə gələcəkdə o pulu qazandıracaq sağlam vərdişləri qazanmağa çalışın. Sağlam bacarıqları qazanmağa çalışın. Yəqin ki, xatırlayırsınız, James Clear-ın Atomic Habits kitabında nə deyirdi? deyildi ki pul qazanmağa çalışma. Sənə pulu qazandıracaq maliyyə verdişlərini əldə et. Çünki yoldaşlar, ola bilsin ki biz bu günləri çox pul qazandıq. Və bizə aşırırı və lazımsız özgüvən gələ bilər həmin anda. Və biz düşünə bilərik ki artıq məndən yoxdur. Biz bunları görə bilərik. Fikir verin, bəzən tez müddətdə məşhur olurlar və ondan sonra özəllərində heç vaxt işləmirlər. Düşünürlər ki, bu məşğulluq sonuna qədər gələcək. Yox dostlar, əksinə. Görsəniz hətta siz çox qazanırsınız. O qazandığınızın 50%-ndən çoxunu belə məsləhət edirəm ki, özünüzə reinvestment, yəni yenidən yatırım eləyin. Burada məqsəd çoxlu pul qazanmaq deyil, bacarıqlarımı artırmaqdır. Çünki bacaqlarını atmaq artıq ən sağlam yoldur. Qərarçıdır ki, sən davamlı şəkildə qazanacaqsan. İkinci məsələ dostlar, zamanın idarə edilməsi. Çox saylı suallar alıram. Time management, time management Bu günləri kursa gedirsiniz, çoxları səmimiyyətsiz şəkildə heç özlərinin etmədiklərini sizlərə paylaşmağa və sanki özləri gün ərzində robot kimi işləyirlər, bunu sizə aşılamağa çalışırlar. Sabah 9-da dururam, 15-dəklər sonra duş alıram, 15-dəklər sonra səhər yeməyi yeyirəm, 11-dəklər sonra yola çıxıram. Yəni bunlar, bunlar səmimi deyillər. Baxın, o mövzuda çoxsaylı arayışdırmalar etmişəm və gəldiyim qənaət budur. Hər kəsənin time management, vaxt idarəetməsi fərqlidir yanaşdır. Çünki birimiz subayıq, birimiz evliyik. Birimiz elə işləyiriki, işi saat 9-da tərk edirik, bizim birimiz elə işləyiriki, 6-da tərk edirik. Ona görə də biz ümumiyyətlə öz üzərimizə çalışmağı zaman limitinə bağlamalıyıq. Məsələn deyək ki, hədəf qoymusan ki, bu gün saat 1-dən ingilis dilini öyrənəcəksən, işləyə bilmədin hər hansısa bir səbəbdən. Bitdimi həmin gün? Yox yoldaşlar, birdə işləmədin, 6-da işləyirsən. 6-da işləmədin, işdən evə gərərkən 7-də avtobusda işləyirsən. Bu şəkildə fleksibl deyil. Yəni bunu özünə uyğunlaşdıra bilsəniz yoldaş, yəni təhsili yeriyən təhsilə dönüştürə bilsəniz, onda siz üçün artıq zaman və məkan limitləri olmayacaq. Çox rahat hiss edəcəksiniz və bir il keçəndən sonra Çünki bəzi insanlar var, bir dənədə bunu eləyim, kursa başlayacam deyirlər. Siz isə bu şəkildə deyirsiniz, hara getdiniz işləmisiniz? Işte Mən hər yerdə bilirəm ingilis dilini, parkda, yolda, avtobusda, evdə, işdə. İşte, 1 saat beləşdə, 1 ilin işte. tamamında 365 saat başlayacam deyən insandan artıq 365 də ferəldə olacaq. Yenə də istina edirəm, James Clear-ın Atomic Habits kitabında nə deyirdi? Gündə 1% də inkişaf 1 ildən sonra rəqiblərindən 2 dəfə çox yox, 37 dəfə daha önəmli olmuşdur demişdi. İndi nəhayət üçüncü punkt dostlar. Bu mənim ən sevdiyim məsələdir və mən hesab edirəm ki, mənim əgər kimsə məni rəqib görürsə, əgər sizlər məni kimlər iləsə yarışdırırsınızsa, mən deyə bilərəm ki, bəlkə kimlərsə məndən çox oxuya bilər. Bəlkə kimlərsə məndən daha istedadlı ola bilər. Bəlkə kimlərsə məndən işi daha keyfiyyətli görə bilər. Amma bir şeydə mən onlara qalib gələcəm. O da davamlılıqdır. Niyə görə yoldaşlar? Çünki mən öz şəxsi biznes təcrübələrimdən davamlılığın nə qədər əhəmiyyətli bir parametr olduğunu görmüşəm. Zamanında həddindən artıq uğurlu bir biznes girişimçiliyim olub. Kifayət qədər ə, yaxşı investisiyalar qoyulub. Kifayət qədər yaxşı komanda yığmışam və kifayət qədər tələbələrimiz olub am sıf olaraq davamlılığı gətirmədiyimə görə bir günün içərisində illərlə əziyyət çəkmiş yerlə heç san oldu belə deyək. Və ondan sonra mən başa düşdüm ki, bugünkü dövrdə istedadlı olmaq gərəkmiş. İnsan gərək bacarıqları üzərində daimi şəkildə çalışsın, davamlılığı qorusun. Bir gün 5 saat ingilis dili işləyib həftənin 6 günü heç nə etməməkdən sə 7 gün işdə işte, hər gün yarım saat işlə işte. Və nəticə etibarilə ola bilər ki, o deyir ki, həftənin sonunda mən 5 saat işləmişəmsəm, sən 3 saat yarmışdarmısan. Amma sən daha güclü olacaqsan, bilirsən nəyə görə? Çünki beyin davamlı işləyərkən yaxşı mənimsəyir. Orda zamanın nisbətinin çox dönəmi yoxdur. Yəni prosesə köklənərək işləyin yoldaşlar. Və davamlılıq həmişə əziyyətlə baha-başa gələcək bir bacarıq deyil. Narahat olmayın. Maksimum 3 ay. 3 aydan sonra o artıq vərdişlərə dönüşəndə davamlıq artıq sizin cəhditli cəhdlə əldə etmək istədiyiniz yox. Artıq bir növ həyat tərzinizə dönüşmüş olacaq. Bu şəkildə çalışarsınız və yolaşdarsınız. Malcolm Gladwell-un kitabını xatırlayın, 10000 saat qanun. İstənilən işdə professional olmaq istəyirsinizsə, nəyin ki ölkənizdə, ölkə xariciində belə tanınmış şəxsiyyətə dönüşmək istəyirsinizsə, 10000 saat və mənim dediyim bax bu 3 düsturla işləyin yolaşdarsınız. Hətta mən də dedim ki, bəzi bacarıqlarda bu qat-qat asan başa gəlir. Məsələn, ingilis dilində 10000 saat lazımdır deyib, 1500 saat bəs edəcək bu günləri ölkə səviyyəsə kifayət qədər barmaqla sayıla biləcək qədər ingilis dilində danışa biləcəksiniz, yoldaşlar. Bu qədər. Yəni bir il ərzində sadəcə bu 3 sadə düstura əməl etməklə mən My Mentor-u sizin gözünüzün qabağında haradan hara gətirdiyimi gördünüz. Və bundan sonra o neyərlə aparmaq? 5 dəfə daha satdır. Çünki hər bir şey sıfırdan görmək daha çətindi, nəinki artıq 1 ildən sonra. Və mən sizlərin yanında söz verirəm ki, gələn il bax bu günü mən artıq bax növbəti bu tip videomu çəkəndə mənim uğurlarımı say artıq bundan 10 dəfə də artıq olacaq. Siz də gələn il artıq yenə də keş ki bunu edərdim, keş ki başlayardım. Bu sözləri demək istəmişsizsə dostlar, mənim dediyim 3 sadə prinsipə əməl eləyin və 1 ildən sonra nə qədər yol qət etdiyinizi özünüz şahid olacaqsınız. Hər birinizə uğurlar olsun və yeni ildə hər birinizə yüksək uğur, məhsuldarlıq və əsasında can sağlığı arzulayıram. Sağ olun.